Salam değerli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizinlə mən Sənan. Bugün sizlərə 2021 model Coming qapılarını təqdim edəcəm. Əvvəlki modellərimizdən fərqli olaraq 2021-ci ildən etibarən Azərbaycanın memarlıq abidələrinin rəsmlərini öz qapılarımızda təsvir etməyə başladıq. İlk olaraq biz qız qalasının rəsmi ilə qapımızı dizayn etdik. Qapımızın üzərində qız qalasının rəsmi ilə yanaşı Azərbaycan bayrağının rənglərini də əlavə etdik. Əvvəlki qapımızda olduğu kimi qapımıza havalandırma sistemi quraşdırıldı. Bu şəkildə açılıb bağlanan formada istədiyimiz zaman sağ tərəfə burulur və qapımız tam şəkildə bağlanır. Coming qapımızın içərisinə yüksək istiyə davamlı şüşə quraşdırılmışdır və qapımızın kənarlarında istiyə davamlı, yanmayan şnur quraşdırılmışdır ki, qapımıza gələn istiliyi, şüşəyə gələn istiliyi minimuma indirir və tüstünün çıxmasının qarşısını alır. Qapımızın üzəri yüksək odu davamlı boya ilə boyanmışdır. Bu şəkildə açılır, bağlanır. Havalandırma sisteminin qulpu digər qapımızın qulpu ilə dəyişdirilə bilir. Zevqə uyğun iki modelimiz vardır. Ulduz formasında və yumru formada. Əziz izləyicilər, bu və digər bunun kimi modellərimizdən xəbərdar olmaq istəyirsinizsə, Instagram səhifəmizlə eyni adlı YouTube kanalımıza abunə olub, videoları bəyənib, dostlarınızla paylaşmaqla bizə dəstək ola bilərsiniz. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolara qədər.